Bu il uzun fasileden sonra birinci defa geçirilen Harbülbül Musiki Festivali şehirlerimizin aziz hatırasına həsr olur. Biz bu günü bizim kahraman hərbçilərimizə qoşdu. Azərbaycan xalqına qoşdu. Xalq birləşdi. Xalq həmrəlik göstərdi. Bir yumruq kimi birləşdi və bu qələbəni Azərbaycan xalqı qazandı. Bu bizim hamımızın qələbəsidir. Mən xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin.